Region xəbərlərinə baxırsınız. Şəhid ailələrinin və Qarabağ müharibəsi əhlilərinin sosial müdafiəsinin gücləndirilməsi, onların rifah halının yaxşılaşdırılması dövlətin sosial siyasətinin mühüm tərkib hissəsidir. 2019-cu ildə bu kateqoriyadan olan ailələr üçün nəzərdə tutulan 934 mənzilin və fərdi yaşayış evinin əksəriyyəti artıq istifadəyə verilib, onlardan 4-ü Zaqataladadır. İkinci qrup müharibə əlili Mayıs Xəlilova yaşadığı Zaqatala rayonunun Yuxarı Tala kəndində tikilən fərdi evin açarları təqdim olunub. Üç otaqlı evdə ailənin yaşayışı üçün hər bir şərait yaradılıb. Beləliklə də Xəlilovlar ailəsi yeni il ərəfəsində həm də yeni evlə təmin olunmalarının sevincini yaşayıblar. Yeni evimiz bizim üçün çox sevindirici hal oldu. Təşəkkür edirik. Bizi belə gözəl mənzillə, belə şəraitlə, Prezident təqaüdü ilə təmin ediblər, bizə belə böyük qayğı göstərdilər, bizi qəşəng evlə təmin etdilər, hər bir şəraitimiz var. Daha bir fərdi ev şəhid Famil Süleymanovun ailəsi üçün tikilərək istifadəyə verilib. Mən də bir şəhid qardaş kimi dövlətimizə öz minnətdarım bir deyirəm, öz adımdan, ailəm adımdan. Şəhidləri hər zaman nəzərə alırlar, şəhid ailələrini təqaüdlə. Bugünkü gündə də yığılmışıq bura, evlə təmir olunmuşuq, iki otaqlı. İndiyə də Zaqatala rayonunda Qarabağ müharibəsi əlil və şəhid ailələrinin 86-sı mənzillə təmin olunub. 23 nəfərə isə avtomobil verilib. Bu il üçün tikintisi nəzərdə tutulan 9 fərdi evdən 4-ü artıq istifadəyə verilib. Yaxın günlərdə daha 5 evin tikintisi başa çatdırılacaq. Nigar Davudova, Röya Qarabağlı, Vüqar Mirzəyev, Xəbərlər.